أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Allah'ın salamı, rahmeti, bereketi olsun size aziz ve mühterem izleyiciler. 114 TV nefirinde Ramazan söhbətlerimiz devam edir. İbadetleriniz, itaatleriniz kabul olsun mühterem izleyiciler. Bugün de inşallah maraqlı söhbətlerimiz olacak. Aziz qonağım, həm söhbətim Siyazan rayon Cümə Məscidinin imamı Hacı İmran Xudaverdilidir. Salamlayıram Hacı sizi, hoş gördük sizi, hoş gelmişsiniz, dəvətimizi qəbul etmişsiniz. Teşekkür ederiz. Allah razı olsun, biz de size teşekkür ederiz. Ramazan söhbətləridir program. Söz sizindir bu mübarək ayın faydalarına toxunasınız, orucun faydalarına toxunasınız inşallah. Buyurun. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve muin. Şükürler olsun Allah'a ki, bir daha ömrümüzdə bu müqəddəs ayı yaşamağı nəsib elədi. Bütün izləyicilərimizə bu mübarək ayın gəlişi münasibəti ilə təbrik edirəm. Allah tutduqları orucları, etdikləri duaları qəbul eləsin. Allah Amin. Bu ayın bərəkətini xalqımıza, İslam ümmətinə şamil eləsin inşallah. Amin, inşallah. Ramazan ayı, bəzi ariflər deyirlər ki, bizim təqvimimiz Mühərrəm ayından başlayır. Hicri qəmər təqvimimiz Mühərrəm ayından başlayır.
Bəzi ariflər deyirlər ki, ömrün təqvimi Ramazan ayından başlayır. Nə gözəl sözdür. Ömür Ramazanla bərəkət tapır. İnsan bu ayı necə keçirsə, il boyu həyatı o cür formalaşacaq. Bu çox əhəmiyyətli bir aydır, bərəkətli bir aydır. Kəşə bu aydan qəflətə düşməyək, bu ayın feyzindən istifadə edə bilək. Əlbəttə, Allah mütəal hər bir aya ki, bir ad qoyub, onun xüsusi bir mənası da var. Ramazan ayı bir neçə məna eləyiblər. Bəzi alimlər düşünür ki, Ramazan kəlməsi Ramd kəlməsindən götürülüb. Bəziləri düşünür ki, Ramdon kəlməsindən götürülüb. Bəziləri Ramda kəlməsindən deyirlər bu sözün əslidir. Ki, hərəsinin öz mənası var da. Bir mənada götürsək deyirlər, günəşin yandırıcı istisi ki var, səhra günəşi, o mənada deyiblər, niyə? Çünki günahlarımızı yandırır. Bir mənada deyiblər, bu sözün kökü mənası yazda, payızda çox yağışlar ki yağar, o yağışlara bənzədiblər. Yəni, insanın günahlarını uyarı aparar, hər halda. Bir şəxs deyir ki, biz getmişdik 8 nəfər İmam Baqir əleyhissalamın yanına, Ramazan ayı barəsində danışırdıq. O, söhbət əsnasında bəziləri dedi ki, Ramazan Hasan gəlir. Bizdə də bu, Oxtay müəllim deyilir bu söz. Ramazan Hasandır, Ramazan Hasan çıxır. İmam Baqir əleyhissalam buyurdular ki, deməyin Ramazan gəldi, Ramazan getdi. Çünki Ramazan Allahın adlarından bir addır. Bu sözü demək ehtiramı qorunmalı. Ramazan gəldi, dedi, mütləq onun yanına bir ay kəlməsi və yaxud mübarək kəlməsi, məsələn, Ramazan ayı, mübarək Ramazan işlədin ki, bilinsin ki, söhbət aydan gedir. Çünki Allahın ki, adlarından biridir. Əznəuzubillah, biraz mənası Ramazan gəldi, Ramazan gəldi, biraz yanlış fikir formalaşır o zaman. Ona görə Həzrət buyurdu ki, bu ayın gəlişində deyin ki, Ramazan ayı gəldi, mübarək Ramazan ayı gəldi. O bir aylardan da fərqlənməlidir. Allah bəndələrinə bir ay oruç tutmağı vacib eləyib və Allah bu ayın vasitəsilə həm istəyir ki, bizim imanımız gücdənsin. Çünki birbaşa Ramazan ayının ibadəti insanın öz mənəvi istəklərinə mübarizədir. İnsan səhər açılandan axşama qədər bütün istəklərindən imtina edir, hətta halal istəklərindən imtina edir. Və bir daha sanki Allah bizi özümüzə tanıtdırır. Yəni, istəyir Allah bizə göstərsin ki, bəndəm sənin potensialın çox böyükdür. Bəzən biz günahların qarşısındakı aciz qalırıq. Allah istəyir bizə başa salsın ki, sən nəinki günahların qarşısında, hətta icazəli, halal olan şeylərin qarşısında durmağı bacarsan. Məsələn, çörək yemək, su içmək və s. məsələlər adı vaxtlarda bizə halaldır. Lakin Ramazan ayında biz səhərdən axşama qədər bunlardan imtina edə bilirik, özümüzü saxlaya bilirik. Allah tanıtdırır bizə ki, bax, sənin belə bir potensialın var. Sən iradəli bir insansan, iradəli bir varlıqsan, sən bacararsan, sən günahlardan da çəkinə bilərsin. Və bu ayda ki, biz oruç tuturuq, bu ayında orucunun böyük mükafatları var. Həddindən artıq Allah bu ayda oruç tutan bəndələrinə mükafatlar təyin edib. Bir hədisdə keçir bunun barəsində, əziz Peyğəmbərimizdən də hədis. Həzrət Peyğəmbər Əkrəm buyurur, Ma min müminin yasumu şəhru rəmədan ihtisadən illə avcəballahu ləhu səbə xisab. Hər kəs Allaha xatır bu ayda oruç tutarsa, Allah mütəal ona 7 dənə hədiyə verəcək. İzləyicilərimiz diqqətli olsun ki, bu ayda oruç tutmaq nə qədər olarsın çətin olsa, sonunda böyük hədiyələr var, böyük mükafatlar var. Əziz Peyğəmbərimiz buyurur, Əvvəluha yəzibul haram fi cəsədi. Birincisi budur ki, il ərzində o haramlar ki, onun bədənində cəm olur, biz bəndəyik, bəndə xətasız olmur, günahsız olmur. O haramlar ki, bir il boyunda bizim bədənimizdə cəmlənib, bir ay oruç tutmağının o haramlar bədənimizdən təmizlənir. Hətta bir hədisdə var idi, mən İmam Sadiq əleyhissalamdan hədisi idi qarşıma çıxdı, deyir, Allah niyə 30 gün orucu vacib qılıb? Deyir, çünki Həzrət Adəm əl-Nəbiyyinə və aleyh və əleyhissalam, ki, o cənnətdə qadağan olmuş meyvəni imişdi, deyir, 30 gün səhərdən səhərə qədər, yəni bütün günü, 30 gün ardıcıl, ac, susuz qaldı ki, o
qəbul elədiyi qida onun bədənindən xaric olsun, açılansın. İmam Sadiq əleyhissalam buyurur ki, Allahın rəhmətindəndir, bizə səhərdən axşama qədər ac qalmağı tövsiyə elədi. Yəni, axşam yeməyə icazə verdi. 30 gün ardıcıl oruc tutmaq insanın bədənindəki o formalaşmış haramları, şübhəli, hər nə qidalar, onları təmizləyir. Ona görə, məsələn, izləyicilərimiz diqqətli olsunlar. Bu ayda çalışaq səfərə çıxmayaq zərurət olmasa. O 30 günlük zəncir qırılmasın. Düz deyil, şəriyyətimiz icazə verir, sonradan qəzasında tutarsan. Amma 30 gün tamamlamaq ardıcıl bədəni tam təmizləyir. Bu birinci faydasıdır bizə. İkincisi, Həzrət Peyğəmbər Əkrəm buyurur, Yaqrabu min rəhmətillah. Bu ayda oruç tutan şəxslər ilahi rəhmətə yaxınlaşarlar. Əlbəttə, ilahi rəhmət nədir? İlahi rəhmət o qədər geniş bir anlamdır ki, onun özünə xüsusi bir zaman lazımdır ki, ilahi rəhmətin barəsində. Silsilə verilişlər lazımdır onu tam aydınlaşdırmaq üçün. Baxın, Quran-ı Kerimdə Allah bir ayə ailənin barəsində buyurur. Buyurur ki, məvəddətən və rəhmə. Ailəyə necə rəftar edin? Deyir, həm məvəddətlə, məvəddət məhəbbətdən üstün bir anlamdır. Məhəbbət qəlbdə də ola bilər, məvəddət əməlidir. Yəni, sevəcəksən və əməli şəkildə də bunu təqdim edəcəksən. Deyir, ailəvizi bu cür sevin, evlatlarınızı bu cür sevin, məvəddətlə, sevin və əmələn onu göstərin. Ardınca deyir ki, məvəddət də azdır. Və rəhmə. Rəhmətlə ailələrimizə münasib. Rəhmət, yəni bütün rəhmətimizlə, sevgimizlə onları əhatə edin. Allah da, məsələn, biz bəndələrini mümkündür sevir. Amma bu ayda oruç tutanda öz rəhməti ilə ağuşuna alır. Bu çox fərqlidir. Allah öz rəhmətin bürüyür. Biz bəzən, bəzi məsələlər ola bilər ki, hiss eləmirik. Mümkündür onlar qiyamətdə ola bilər ki, aydın olacaq ki, bu ayda Allah bizi necə rəhmətinin ağuşuna almışdır. Üçüncü faydalarından Həzrət Peyğəmbərimiz buyurur, Yəkunu qəd kəfərə xətiyyəti adamı əbiha. Bu ayda oruç tutan şəxsin oruç tutması səbəb olur ki, babamız Adəmin xətasını Allah bağışlasın. Bu dəhşətli bir hədisdir. Mən bunu oxuyanda özüm çox düşünürəm ki, mən kiməm, mən kim oluram ki, mən oruç tuturam, Allah əziz Peyğəmbərə Həzrət Adəmin xətasını bağışlayır. Mənası, bəlkə də əziz Peyğəmbərimiz bizə bunu izah eləmək istəyir ki, bax, sənin bugün tutduğun oruc 7000 il öncə səndən qabaq yaşamış babovun əməllərində təsir qoyur. Gör, özvə nə qədər təsiri var. Demək ki, biz oruc tutanda mütləq bizim atalarımızın, analarımızın, babalarımızın, nənələrimizin də günahı bağışlanır. Onlara da bir pay düşür bu aydan və özümüzün də bağışlanmasında heç bir şübhə qalmır. Mütləq odur ki, Allah bizim özümüzü bağışlayır. Əgər bizim min arxa dönəmimiz Həzrət Adəmə gedir çıxırsa bu tutduğum orucun faydası, gör özümdə nə qədər təsir qoyur bu. Həzrət Peyğəmbər buyurur ki, üçüncü faydalarından budur ki, Həzrət Adəmin xətalarını Allah bağışlayır. Ardınca Peyğəmbər Əkrəm buyurur, Və rabə yuxəffifillah ənkum səkəratil mot. Allah ölümün ağırlığın, ölümün çətinliyi sizdən götürər. Biz bilirik ki, ölüm anı çox vəhşətlidir də. Quran-ı Kerim bunun barəsində səkəratil mot, qəmeratil mot deyə keçir. Ölümün qəmi qüssəsi, ömrün, ölümün ağırlığı. Hətta məsələn, bəşərin ən ali şəxsiyyəti idi əziz Peyğəmbərimiz. Can verən halında rəvayətlərdə keçir ki, Peyğəmbəri qızdırma aparırdı axır saatlarında. Yanına sərin su qoymuşdular. Əziz Peyğəmbər əlini salırdı o sərin suya, əlini qoyurdu alnına ki, o qızdırmanın, hərarətin təsiri geçsin. Deyir, yanındakilər deyirlər ki, bir də gördü ki, Peyğəmbər Əkrəm buyurdu ki, həqiqətən ölümün ağırlığı varmış. Təsəvvür eləyir ki, əgər Peyğəmbər belə o ölümün ağırlığını hiss edirsə, çox çətin andı da. Deyiblər ki, ölüm anı çox çətindir. Çox vəhşəti var bunun, çox ağırlığı var bunun. Can vermə anına Həzrət Əmir əleyhissalam misalsın istəyir biz başa düşək, bir nümunə ilə çəkir. Deyir sanki diri qoyunun bədənindən dərisini çəkib çıxartsın. Ruhun bədəndən ayrılma prosesi bu qədər çətindir. Amma istisnai insanlar var. Məsələn, şəhidlərimiz, Allah vətən şəhidlərimizə bizim rəhmət eləsin, İslam şəhidlərimiz var. Şəhidlər deyirlər onu bir gülün qoxulması kimi
bir gülü iğnemek kimi hissediyorlar. Yani bu kadar aslan dolar. Ve oruç tutanların barisinde Aziz Peygamberimiz buyurur ki, oruç tutan şəxs de o ölümün acısını hissedemez. Onun için rahat olar bu an. Bu prosesi onun için rahat geçirirler. Ve hamis, beşincisi, Emanun minel cu'i vel ateşi yevmel qiyameh. Qiyamət gününün acdığını ve susuzluğunu oruç tutan şəxs hissedemez. Qiyamətin günü bir gündür ki, Quran barisində buyurur ki, ata oğlunu, insan öz yoldaşını, anasını, evladını, heç kim axtarmaz. Hamı bir-birini qoyub qaçır. O kadar çətindir qiyamət səhnəsi. Bir rəvayətdə keçirdi qiyamət gününün səhnəsi barəsində. Həzrət Yusuf Peyğəmbərin atası, tarix yazır ki, Həzrət Yusufu o kadar sevirdi ki, ağlamaqdan gözlərinin qarası getmişdi, həsrətindən. Rəvayətdə keçir ki, qiyamətin günündə deyər ki, mənim hesab kitabımı çəkin, mən Yusufu gözləmin. Allah. O kadar çətindir. Deyirlər, qiyamətin acılığı, susuzluğu çox çətin olacaq. Hər kəs öz fəryadında, öz dadında olar. Oruç tutanlar istisnadır. Oruç tutanlara Allah belə bir hədiyə verir. Deyir ki, onları öz kölgəsində saxlayar qiyamətin səhnəsində. Onlar o qiyamət acılığını, o qiyamət susuzluğunu hiss eləməzlər. Altıncısı, Əziz Peyğəmbərimiz buyurur, Yuğteyhillah bəraətən minənlar. Allah cəhənnəm odundan ona bir dənə bəraət verər. Bir dənə əmənnamə onun için qiyamət günündə imzalanar. Gedib görər oruçdan ki, bu ayda bir ay Ramazan ayının orucunu tutub. Gedib qiyamətin günündə baxacaq ki, Allah onun için bir dənə əmənnamə imzalayıb. Mənim filan bəndəm amandadır. Onu cəhənnəm odu yandıra bilməz. İlahi niyə? Çünki bir ay mənə görə bütün istəklərindən keçir. Oruç tutmaq bəzən fizioloji olarak çətin ola bilər. Xüsusilə yayın, o qızmar günlərində adam su istəyir. 16-17 saat ərzində. Bəli, yorulur bədən. Bu hədisləri oxumaqla həm də bir stimuldur. İnsan için ki, mənim bu qədər bəxşişlərim olacaq qabaqda. Yəni burada bir acsız qalma nə çətin bir şeydir ki. Həm də bir adam için təkandır bu məsələlərdə. Ümumiyyətlə insan biləndə ki, etdiyi yaxşı işin faydası, mükafatı ne olacaq, insan daha da o şövqlə o işləri görə bilir. Ona görə qiyamət gününün aclıq susuzluğundan amandadır və Allah cəhənnəm odundan ona bəraət verir. Və sonuncusu, yedincisi, Əziz Peyğəmbərimiz buyurur, Yut'imullahu min təmeratil cənnə. Oruçdan şəxsə Allah cənnətin səmərələrindən, meyvələrindən əta edir. Yəni, mənası budur ki, mütləq cənnət əhli olar. Mütləq cənnətə gedəcək. Lakin burada bir neçə məsələyə biz diqqət eləməliyik. Ola bilər tamaşaçılarımızda da sual yaransın ki, bir adam ki, elə ömrü günahla, fəsadla keçir, gəldi, Ramazan ayında oruç tutdu, nə oldu, bu qədər mükafatlar o şəxsə verildi, bəli. Bunların bir başka bir hədis də var. Vaxtımız yetməz bəlkə də bizim o hədisi oxumaq üçün. Başka bir hədisdə İmam Sadiq əleyhissalam buyurur ki, bu ətalar o şəxsindir ki, oruç tutarkən fəqət ac qalmasın. Aha. Mənəvi oruç tutsun. O şəxsin dili oruc olsun, gözü oruc olsun, qulağı oruc olsun, düşüncəsi oruc olsun, əməlləri, bütün əzaları oruc olsun və o oruç tutmaq onun dəyişməsinə səbəb olsun. Quran-ı Kerim oruç tutmağın barəsində nə buyurur? Allah Mütəal Quran-ı Kerimdə buyurur ki, sizə oruç tutmaq vacib edildi, necə ki, sizdən öncəki ümmətlərə də vacib edilmişdi. Niyə? Ta təqvalı olasınız. İnsanı oruç tutmaq təqvasına artırmalıdır. Mən bu ayda oruç tutdum, mən dahi Allaha söz verməliyəm ki, Allah, mən ola bilər ki, mənim xətalarım var idi, günahlarım var idi, bəzən zəiflik göstərirdim, iradəsizlik göstərirdim, günah edirdim. Allah, mən də bu ayda dəyişdim. Mən bu ömrümün baharıdır. Mən bütün həyatımı bununla dəyişirəm və bu ayda mən sənə söz verirəm. Bəli, bu sözü özünə verə bilən insansın Allah mükafatları qoyub. Allah bir dənə ehsan süfrəsi açıb da, bir dənə mükafat süfrəsi açıb. Ziyafətullahdır. Biz hörmətli, kəramətli bir şəxsin qapısına gediriksə, ümidvarıq ki, orada bizə bir hədiyə verəcək. Necə ola bilər? Bugün Allahın süfrəsinə biz qonaq gəlmişik. Bir ariflərdən biri oğlu ilə gecənin bir yarısında getmişdi məscidə, ibadət üçün.
gördüler ki, məscidin karşısında bir sahil dayanıb. Dedi ki, oğlum, bu sahili görürsən, dilənsini görürsən. Dedi ki, ata, bəli. Dedi, bu küçədən bu vaxtdan neçə nəfər keçir? Dedi, ata, olsa 3 nəfər, 4 nəfər, gecə də hamısı yatır. Dedi, bu 3 nəfər, 4 nəfərdən də bir nəfər tapılar, buna bir şey versin, verməsin. Dedi ki, bəli. Dedi, amma ümid vardı, gene gəlib durum. Necə ola bilər ki, Allah bizi dəvət eləyib, nə ki, ümid varıq, yəqinimiz var bir şey verəcək Allah bizə. Yəqinimiz olduğu təqdirdə, bugün biz Allahın qapısına getməyək. Bu ayın mübarək gecələri var, qədir gecələri var, bu ayın xüsusi günləri var, əlamətlər günləri var. Gedək Allahla, ayda biz barışaq. Deyək Allah, biz səndən uzaq düşmüşdük, amma heç rəvadır, heç insanın mərdliyinə sığmaz, mürüvvətinə sığmaz ki, öz xaliqindən, özünə hər şey ətaliyən bir Rəbbindən uzaq düşsün. Gəlmiş ki, Allah, bu ayda səndən barışaq, amma səndən xahişimiz budur ki, bundan sonra əlimizdən sən tut. Biz tutanda biz unutqanıq. Sən əlimizdən tut və heç vaxt buraxma günə ki, biz də bəlkə saadətə yetişik. Bəh, nə gözəl. Allah qəbul edəsən. Hacı, dua istəyəcəyik sizdən. Allah buyurun, sizlərdən dua. Razı olsun. İftara az qalmışıq. Öncə mən təşəkkür edirəm bu dəvətə görə, bu verilişin təşkilatçılığına, bütün burada ərsədə zəhməti olan insanların hər birinə təşəkkür edirəm və tamaşaçılarımıza təşəkkür edirəm izlədiklərinə görə. Bu dəqiqələrdə xüsusən duaların qəbul olan çağlarıdır. İnşallah Allah bu tutulan orucları, edilən ibadətləri, edilən duaları hər birimizdən qəbul eləsin. Amin. Allah bütün İslam ümmətini yerin göyün bəlalarından qorusun. Amin. Xüsusilə xalqımıza, millətimizə bir daha yaman günlər göstərməsin. Amin. Allah xalqımızın, millətimizin, ölkəmizin bayrağını daim bayraqlar içində uca qərar versin. Amin. Allah bu günləri bizə yaşadan şəhidlərimizin məqamını daha da ali qərar versin. Amin. Yaralı qazilərimizə, bütün xəstələrimizə Allah mütəal acil şifalar kərəm eləsin. Amin. Hər nə qədər mənəvi, maddi çətinlikləri varsa, Allah bütün mənəvi, maddi çətinlikləri olanların çətinliklərini inşallah tezliklə asan eləsin. Bərəkətli, bol, minnətsiz ruzu xalqımıza nəsib eləsin. Amin. Allah imam-ı zamanımızın zuhurunu təcil eləsin və bizlərin də sonluğun xeyirli qərar versin inşallah. Amin, ya Rabbəl aləmin. Təşəkkür edirəm, hacı, var olasınız. Minnətdaram sizə. Dualarınız qəbul olsun, əziz və möhtərəm izləyicilər. İnşallah qismət olsa sabah görüşənə dək ayrılırıq sizdən. Allah hamınızı qorusun, sağ olun. Allah hamında. Allah أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن أمير المؤمنين عليا ولي الله
Eşhedü enne Mevla'ya أمير المؤمنين عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على حي على خير الأعمال الله أكبر الله أكبر La ilahe illallah La صلى الله على سيدنا محمد وآله وسلم بسم الله الرحمن الرحيم اللهم لا تؤاخذني فيه بالعثرات وأقلني فيه من الخطايا والهفوات ولا تجعلني فيه غرضا للبلايا والآفات بعزتك يا عز المسلمين 14. günün duası. Allah'ım, məni bu ayda xəta və büdrəmələrimə görə cəzalandırma. Məni bu ayda səhv və günaha düşməkdən uzaq et. Məni bəla və müsibətlərə hədəf etmə. İzzətinə xatir, ey müsəlmanların izzəti. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim. Entar Rabbul Azim. أنت الرب العظيم الذي ليس كمثله شيء وهو السميع البصير الذي ليس كمثله شيء وهو السميع البصير يا علي يا عظيم يا غفور يا رحيم أنت الرب العظيم
أنت الرب العظيم الذي ليس كمثله شيء وهو السميع البصير الذي ليس كمثله شيء وهو السميع البصير وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور وهو الشهر الذي فرضت صيامه عليه وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رقبتي من النار في من تمن علي وأدخلني الجنة وأدخلني الجنة برحمتك يا أرحم الراحمين. Bağışlayan ve mehriban Allah'ın adıyla. Ey uca, ey azametli, ey bağışlayan, ey rəhmedən, sənsən böyük Allah. Bir Allah ki, bənzəri yoxdur. O eşidən və görəndir. Bu Ramazan ayı sənin bütün aylardan böyük və kəramətli etdiyin, şərəfli edib üstün tutduğun bir aydır. Elə bir ay ki, onda oruç tutmağı mənə vacib etdin. O, Ramazan ayıdır. O, elə bir aydır ki, həmin ayda insanları doğru yola yönəldən, hidayətlə bağlı aydın dəlillərə sahib olan və haqqı batildən ayıran Quranı nazil etdin. O ayda Qədir gecəsini yerləşdirib, onu min aydan xeyirli, və üstün etdin. Ey minnət sahibi, sənə minnət qoyulmaz. Məni minnət qoyulan bəndələrinin zümrəsində əzabdan azad etməklə boynuma minnət qoy. Məni cənnətə daxil et. Ey rəhm edənlərin ən rəhimlisi. Sənsən böyük Allah. بسم الله الرحمن الرحيم اللهم أدخل على أهل القبور السرور اللهم أغني كل فقير اللهم أشف كل جائع اللهم اكس كل عريان اللهم اقض دين كل مدين Allahumma
فرج عن كل مكروب اللهم رد كل غريب اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشفي كل مريض اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا بحسن حالك اللهم اقضي عنا الدين وأغننا من الفقر إنك على كل شيء قدير إلهي Qəbristan əhlinə şadlıq verib, onları sevindir. İlahi, bütün kasıb və yoxsulları dövlətli et. İlahi, bütün acıları doyuzdur. İlahi, paltarı olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar. İlahi, möminlərin işlərinin fasidlərini islah et. İlahi, bütün xəstələrə şəfa ver. İlahi, öz sərvətinlə bizim yoxsulluğumuzu aradan qaldır. İlahi, öz gözəl halınla bizim uğursuzluğumuzu dəyişdir. İlahi, bizim borclarımızı ödə və bizə yoxsulluqdan nicat ver. Həqiqətən, sən hər bir şeyə qadirsən.